İnsanlar öz seçimini edib. Bu milyonlarla insanın iradəsidir. Bunu Kreml sarayında Ukraynanın 4 regionunun Rusiyaya birləşdirilməsinə həsr olunan mərasimdə Rusiya prezidenti Vladimir Putin deyib. Qeyd edib ki, bu onların BMT nizamnaməsində təsbit olunmuş ayrılmaz hüququdur. Bugün Kremldə yeni ərazilərin Rusiyaya daxil olunmasına dair sazişlər imzalanıb. Rusiya Ukraynanın Donetsk, Lugansk, Zaporojye və Kherson regionlarında 23-27 sentyabr tarixlərində referendum təşkil edib. Referendumlar da bütün səslərin sayıldığını və seçicilərin böyük əksəriyyətinin Rusiyaya birləşməyə səs verildiyi bildirilib. Sovet İttifaqı yoxdur. Keçmişi geri qaytarmaq olmaz. Bugün Rusiya heç buna səy də göstərmir. Ancaq mədəniyyəti, inancı, adət-ənənələri, dilləriylə özünü Rusiyanın bir hissəsi hesab edən milyonlarla insanın qətiyyətdən güclü heç nəyə yoxdur. Donetsk, Lugansk, Zaporojye və Kherson vilayətlərində insanlar birmənalı olaraq öz seçimlərini ediblər. Rusiya xalqının azadlıq missiyası var və bu missiya Ukraynadakı hərbi əməliyyatlar çərçivəsində həyata keçirilir. Ukraynanı hərbi əməliyyatları dayandırmağa və danışıqlar masasına qayıtmağa çağırıram.